geçmiş olsun. İnşallah hava tamamdır. Hayır yok. Yaralanan? Bazım hamleydi, eli bir kol bile serilmişti burada. Sadece. Geçmiş olsun. Eliniz tamam. Böyle başa çünkü tamam bağlı. Tamamız yararsız özetim. Ben. O da bizim evde. Bu da sizin evde. O atam cindi, o da mami. Bu da sizin evinizde. Bu evde tamamıyla yararsız özellikle. Orada kim var idi? Var, yaşayış vardı mı evde? Yaşayış vardı, Tehman kalabildi. Oradan? Bale. Ümürlükdə neçə ev dağılıb burada? Ümürlükdə bir... Sizin birinci sizin evdən başlayır da, belə demək mümkünsən. Sizin evi tutub, ən çox. Yəni, öbürsülərin şüşələri falan salınıb, ona bakmışam. Bəli, uzağa düşdükcə belə... Azalır zərbənin gücü. Bəli, bir, birinci bu, ikinci bu ev, üçüncü bu, dördüncü bu ev. Ən çox deyəsən, o zərbənin yanındakı evə düşüb orada. 5, 6... 9 nəfərdən 7 nəfər deyəsən, 8 nəfərdir. Yalan deyirəm, yəni 6 yoxsa 7 nəfər alışmaq. Evdə olmamışsın sən? Yox, evdə. Yenicən evdən çıxmışdım da. Sizin eviniz budur. Heç nə ilə gəlməyəm. Bir tərəfdən çəkəcəyiniz. Bəli, keçmişdim o tərəfə, gördüm, bəli, tamamilə dağılı. Aysa. Orada Firdə də dedik ki, siz evdə olmalısınız. Peki, ölən kimi olmasın, Allah canınıza sağlıq versin, yaxşı tədbirlərə yığışasınız. Allah hökumətinin canına sağlıq versin. Allah cəbhədəçiləri, ordumuzu qorusun, tüm millətimizi qorusun. Xeyirsindən olsun, axırıncı olsun. Bu ev kimin evidir? Bu da Könül qardaşımız. Salam ələkim. Salam ələkim. Qardaş, yaralınız yoxdur inşallah. Xeyir, yox. Evdə idi yaralanmışdır. Bəli, bəli. Çoxdur dağıntı evi. Tüm dağılıb ev bir yerdən birdir. Baxmaq siz, baxmaq siz. İcazə verirsiniz. Hə, baxın, gəlin baxın. Gəlin baxın. Keç. Buyurun, keç. Dünə nə qədər Gəncədə ən abad evlərdən yəqin biri olub. Bu günləri də gördüyünüz kimi erməni terroru buranı tamamilə yararsız, tamamilə dağılmış bir vəziyyətə gətirir. Gördüyünüz kimi bütün ev tamamilə yararsız. O qədər bir çətin vəziyyətdir ki, insanlar sadəcə sağ qaldıqlarına sevinirlər. Mən sizə indi evin içərisində göstərməyə çalışacağım. Bura ki, dağının çox uçulmuş bir vəziyyətdədir. Görürsünüz, burada yaşamışdan səhvət gedə bilməz. Ev tamamilə yararsız vəziyyətə düşür. Evin mətbəxidir. Bəli, bizim müqəddəs bayrağımızdır. İnşallah biz evlərimizi də bərpa eləyəcəyik, biz Qarabağı da bərpa eləyəcəyik, biz bütün düşmənlərimizi də ölkədən qovacaq. Bu həyətlərin hamısında gözəl süflərlər açılacaq. Çünki biz öz torpağımızdayıq. Çünki biz heç kimin evini yağmalamamışıq. Çünki biz heç kimin yurdunu viran qoymamışıq. Amma bizim yurdumuzu viran qoymaq istəyənlərində, bizim süfrəmizə, şirin çayımıza acı qatmaq istəyənlərində hamısının cəzasını verəcəyik. Heç kimin buna şübhəsi olmasın. Azərbaycan ordusu, Azərbaycan dövləti buna qadirdir. Heç bir halda Gəncənin qisası ermənilərdə qalmayacaq. Heç bir halda biz öz haqq işimizdən geri çəkilməyəcəyik. İnsanların evini, hələ bu yaxşısıdır, hələ bu insanların sağ çıxa bildiyi evdir. Bir ev bir ömrə tikilir, bir ev bir ömrə hazırlanır. Nəsildən nəsli ötürülür, gələcəyə ötürülür. Bu insanların kapitalıdır, əmlakıdır, insanların həyatı toxunulmaz olmalıdır. İnsanların həyatı, sivil insanların həyatı heç bir halda düşmənin hədəfi olmamalıdır. Müharibə olsa belə Allah insanlara, Allah müharibə eləyən devlətlərə hər nə səbəbdən olursa, ləyaqət düşmən qismət eləsin. Bu düşmən əclaf düşməndir. Bu düşmənin heç bir buna haqq qazandırmaq mümkün deyil. Heç nəyindən. Çünki biz
heç bir Ermənistanda bir nəfər sivili də öldürməmişik. Cəhənnəm olsunlar torpaqlarımızdan, rədd olsunlar torpaqlarımızdan. Biz də Qarabağda əməliyyatları dayandıraq.